Değerli müştərilər, hər vaxtınız xeyir olsun. Bugün sizə super təmir olunmuş 114 kvadrat metr sahəsi olan orijinal 4 otaqlı skvaznoy mənzil təqdim edirəm. Yəni yel çəkən mənzildir. Yerləşir tam mərkəzdə Heydər Əliyev parkının yaxınlığında. Çox əla təmir edilib. Bütün otaqlar hamısı isti poldan ibarətdir, kompisi quraşdırılıb, qaz su işıq daimidir. 3 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir Xırdalan şəhərində. Qeyd etdiyim kimi Heydər Əliyev parkının tam yaxınlığında, mərkəzdə. 114 kvadratlı sahəsi çox yaxşı qiymətə təşrif olunur. Bazarda bu qiymətə mənzil yoxdur. Qiymət 110 min manatdır. Real arzulara endirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib bu gözəl mənzilə baxa bilərsiniz. Sağ olun.